en güzel, en əhəmiyyətli mövzuya toxunacağıq. Ona görə də studiyamıza qonaq dəvət eləmişik. Arçut kəndi orta məktəbinin əməkdar müəllimi Seyad Rəfiyev. Seyad müəllim, bu gün biz konkret, lokal bir ərazidə Böyük Vətən müharibəsində iştirak edən, yəni Arçut kəndinin sakinlərindən Böyük Vətən müharibəsində iştirak edən adamlardan, insanlardan, qəhrəmanlardan danışacağıq. Sizin özünüzün müxtəlif sahələrdə araşdırma məlumatlar var. Onları bizim tamaşaçılarla bölüşməyini xahiş edirik. Salamlayıram izləyicilərin hər birini. Salamlar olsun. Əlbəttə, bizim Arçut kəndi Pənbəy mahalının ən böyük kəndlərindən birisidir. İkinci Dünya Savaşında da bizim demək Şakir Məmmədovun ərsəyə gətirdiyi, yazdığı, çap etdirdiyi bu kitab mənim çox diqqətimi cəlb edirdir. Əvvəlcədən elə buna da təşəkkür edirəm. Sağ olsun ki, belə bir kitab ərsəyə gətirdi. Bəli, əlbəttə, bütün keçmiş seri məştabında olan, yəni 15 respublikadan biri olan Ermənistan SSR-də İkinci Cahan Müharibəsində iştirak olmuşdur. Biz də Pənbəy mahalında, Arçut kəndində yaşamış insanlarıq. Biz Qərbi Azərbaycanın ən gözəl köşələrindən biri olan Pənbəy mahalının Arçut kəndindən yaşamışıq. Əlbəttə, bu savaş, ümumiyyətlə, müharibə anlayışı mənim üçün çox çətin bir anlayışdır. Ona görə ki, xüsusilə Birinci Dünya Müharibəsində də, İkinci Dünya Müharibəsində də demək, insanların qırğını, demək, orada insanlara demək, ərazi iddiaları, dövlətlər arasındakı çəkişmələr və ilaxır həddən artıq diqqət cəlb edici olmuş və nəticə etibarilə deməli, dünya maştabında elə bir vəziyyət yetişmişdir ki, İkinci Dünya Savaşı da başlanmışdır. Bu 1931-ci il, üzr istəyirəm, 1939-cu il sentyabr ayının birində İkinci Dünya Müharibəsi başlanmışdır. Polşaya hücumla başlamışdır. Bəzən Vətən müharibəsi ilə İkinci Dünya Müharibəsini qarışdırmaq lazım deyil. Amma Vətən müharibəsinə başlanğıc 1941-ci il iyunun 22-sindən başlayır. Hamımız bildiyimiz kimi bu müharibə anlayışı çox ağır oldu. O cümlədən Arçut eli üçün də çox ağır olmuşdur. Həmin illərdən bizim eldən 169 nəfər könüllü olaraq demək, müharibədə iştirak etmişdir. Müharibənin hansı mərhələsindən başladı bizim kənddən cəbhəyə getmələr? Əlbəttə, ilk günlərdən elə Vətən müharibəsinə üzr istəyirəm. Demək, Cahan müharibəsi ki, yetişmişdi. 39-cu ildəki Polşaya hücum başlandı. Hələ ondan əvvəl hərbi xidmətə çağırışlar var idi. Gizli də olsa, amma artıq məlum idi ki, doğrudan da Almaniya kimi böyük bir dövlət hazırlaşıbdır dünya müharibəsinin, dünya xəritəsinin yenidən biçilməsinin sırasında. Əlbəttə, bu böyük bir plan idi. Bu planda bütün dövlətlər artıq işini bilirdi ki, Almaniya artıq dünya xəritəsinin biçilməsinə çalışır. Demək, burada ən əsas yöndə mənim fikrimdə olanıdır ki, Arçut elindən də həm hərbi xidmətə çağırılanlar olmuşdur, həm də ki, ondan sonra artıq müharibə elan olundu. Müharibə elan olunandan sonra davamı getdi. Yəni, kiçik bir kənddən 169 nəfərin birdən-birə ailə başçısız qalması, yəni kişilərin aparılması müharibəyə, bu çox böyük, ağır bir fəlakət idi. Onlardan 97'si tam sürətdə demək müharibədə
həlak oldular. Təsəvvür edin, bu böyük bir faktdır, böyük bir rəqəmdir. Burada mən onu demək istəyirəm ki, bunların içərisində hərbi rütbəli şəxslər də olub, gizirlər olub, əskərlər olub, efetirlər olub və ilaxır və ilaxır. Demək, bu müharibə çox qanlar tökdü. Bu cahan müharibəsinə keçid idi. Artıq 2-ci Dünya müharibəsi başlandı. Buna görə də burada bu kitab, bu dərslikdir, elə bil sanki bizim üçün. Sənət müəllim, orada Şakir müəllim sağ olsun, mən də təşəkkürümü bildirirəm ki, belə bir kitabı ərsəyə gətirdi. Zəhməti çoxdur, böyükdür, təşəkkürlər. Orada qeyd olunan müharibədə iştirak edənlər haqqında geniş məlumatlardır. Dünənə qədər o bizim nə dövrü mətbuatda, nə hər hansı bir kitablar üçün əsərlərdə falan da qeyd olunmuşdur. Lakin son zamanlar belə bir təşəbbüs ortaya gəldi və Şakir müəllim bunu ərsəyə gətirdi. Qeyd olunan orada iştirak edən insanlar, yəni qəhrəmanlar deyək, nə qədəri orada həlak oldu və hansı cəbhələrdə vuruşurdular? Yəni, məlumatınız varsa... Əlbəttə. Ümumiyyətlə, istər Ermənistan istəyirdən, istərsə də Azərbaycan istəyirdən, orada çoxlu Azərbaycanlılarımız vardı. Yəni, Azərbaycan oğulları iştirak edir. Xüsusilə, demək, 1941-ci ilin 22-sində artıq bu müharibə ki başlandı, Azərbaycan oğulları da həmin döyüşlərdə iştirak etməyə başladı. Burada xüsusilə Almaniyanın belə bir planı var idi. Barbarossa planı adlanırdı. 6 ay ərzində SSR təslim olmalıydı. Təsəvvür edin bu nə demək olduğunu. 6 ay ərzində SSR kimi bir dövləti təslim etmək. Buna görə də burada Azərbaycan oğullarının da iştirakı, Barbarossa planının güclü olması, ildırım sürətlə birdən-birə yaxınlaşması SSR sərhədinə doğru böyük təşviş doğurdu. SSR silahlı qüvvələrdə bütün qüvvələri səfərbərliyə aldı. O cümlədən də istər Qərbi Azərbaycan Azərbaycanlılarını, istərsə də Azərbaycanımızda bütün insanlar səfərbər oldu. Orada 600 min Azərbaycanlı iştirak etdi. Onun 200 mindən çoxu geri qayıtdı. Təsəvvür edirsiniz, bu çox böyük bir rəqəmdir. Bu da demək faşizmin demək tək bizim Qərbi Azərbaycandan. Xeyr, ümumiyyətlə Azərbaycandan gedir burada söhbət. Qərbi Azərbaycan statistikası yoxdur. Bizə o çatmıyor. Bu yalnız və yalnız mən dediyim bu rəqəm 600 minə yaxın Azərbaycanlının həlak olması qəhrəmancasına Azərbaycan SSR-yə daxildir. Onun 200 mini də demək həlak olmuşdur. 400 mini ki. Bizim kənddən dediniz, Artuz kəndindən neçə nəfər idi və onların haqqında hər hansı döyüş yolu haqqında nəsə məlumat var sizin onlardan? Əlbəttə var, burada da var. Şakir müəllim də çox gözəl qeyd edilibdir. Demək ki, orada demək istəyirəm ki, bir çox diviziyalar yaradıldı. Burada xüsusilə qeyd etmək lazımdır Taganrog diviziyasını, 77-ci diviziyanı. Sonra burada əsas etibarilə bu diviziyalarla yanaşı bunların məqsədlərinin puça çıxarılmasında ilk anlarda Azərbaycan oğullarının qəhrəmanlığı gözə görünmürdü. Ona görə ki, komandirlər qoyulmuşdu Rus zabitlərindən, ona görə də bizdə itkilərin sayı çox olmuşdu. Sonradan zabitlər artıq Azərbaycanlılar oldu. Onlar başa düşdülər ki, bunlar müharibənin gedişatında ona görə uduzurlar və çoxlu miqdarda bizim qəhrəmanlar oldu. O qəhrəmanlardan istərsiniz burada da
Məsələn, bizim yerdən obadan çoxlu iştirakçılar da var. Bayaqları mən sadaladım. 169 nəfər müharibəyə yollandı. Onun 99 nəfəri müharibədə amansızcasına həlak oldu. 72 nəfər sağ-salamat olaraq qayıtmışdır. Öz evlərinə qayıdıb sağ-salamat. 72 nəfər. 169-dan 72-si salamat qayıtmışdır. Səhət müəllim, aradan 81 il ötür. 81 il ötür. Onlardan bizim sağ qalanları var mı hal-hazırda hansı ki iştirak edir? Əlbəttə, 2025-ci ilə qədərki məlumatım var. Ona qədər sağ insanlar var idi. Məsələn, bizim deyək ki, tanıdığımız adamlardan, mən belə başa düşdüm sualınızı, var idi, əlbəttə var idi. Məsələn, bizim Məhəmməd Müəllim Əliyevin orada iştirakı olub, İbrahim Xəlil babamızın iştirakı olub, mənim babam Hacı Kərim kişinin iştirakı olub orada, Musa Musayevin iştirakı olubdur. Bəli, Leningrad mühasirəsində onlar mühasirəyə də düşüblər. Həmid Qəhrəmanovun atası Qəhrəman Quliyev, onlar mənim muzeyimizdə də öz yerini tapmışdır, onlara xüsusi güşə də ayırmışdır. Bəli, saymaqla qurtaran deyil. Ona görə ki, həmin dövrdə Arçud elinin də qəhrəman Ərənd oğulları müharibədə çox böyük qəhrəmanlıqlar, çoxlu orden və medallarla qayıtmışlar. Hamısının siyahısı da var burada, çox gözəl, hamısı tərtib olunub. Burada sağ olsun bir daha təşəkkürlər edirəm ki, bax, adları, familiyaları, onların şəkilləri də əks olunubdur burada. Bunun özü də çox böyük təşəbbüsdür. Yəqin ki, məlumatlar üçün çox məlumat. Səhət müəllim, siz özünüz tarixçisiniz. Yəni, maraqlıdır sizin üçün. Tək bizim kənd haqqında deyil, bölgə kəndləri, haradasa 26 yaxın kənd olur. Bəli, 26 kənd olur. Bizim Böyükqara kilsədə. Amma Pənbəy mahalında daha çox, 50-dən. Bəli, orada çox. O, məlumatıma görə Gözəl Dərə kəndi, elə bizim Böyükqara kilsədə. Gözəl Dərə kəndindən Sovet və qəhrəman. Bəli, Xıdır Mustafayev. Sonra kimlər? Mehdi Hüseynzadənin cəbhə yoldaşı, Məhəmməd müəllim, Allah ona da qəm rəhmət etsin. Hətta həmin rəhmətlik bizim məktəbimizdə də olub. Şagirdlərlə görüşü təşkil olunubdur. Bəli. Sonra hansı bölgədən elə qəhrəman Azərbaycanlılar olub? Əlbəttə, Pənbəy mahalından mən o qədər bizim Azərbaycan tarixi kitablarında dərslik kimi istifadə olunmuyor. Bizim adlarımız, əminəm ki, Qərbi Azərbaycan tarixi artıq bizim məktəblərdə, ali məktəblərdə artıq xüsusi yer alır. Getdikcə, bax, belə kitablar yazılır, tarixçilərin diqqət mərkəzindədir. İndən belə, əlbəttə, Qərbi Azərbaycandan gələn Azərbaycanlıların tarixi, onların keçdiyi tarixi yollar göstəriləcəkdir. Onların qəhrəmanları da olub, əlbəttə, sosialist əmək qəhrəmanları da olub, əmək cəbhəsində də qəhrəmanlarının çox olubdur. Bəli, çox önəmli olubdur. Bu, diqqətə layiq bir məsələdir. Bir də mənim maraqlandıran bir şeydir. Bir mənbədən məlumat aldım ki, haradasa bizim Artur kəndindən bir nəfər Sovet və qəhrəmanı adına layiq olduğu halda ermənilər hər hansı bir variantla onun şeyini təqdim eləməyiblər. Kim olur? O, mən bildiyimə görə deyim, bizim şəxsən mənim şagirdim olan Fərhad Hümbətovun babası Mövlud Hümbətov gedir. Yusuf müəllimin yazdığı kitabda qeyd olunubdur. Bəli, onun qəhrəmanlığı çox böyük olub. Mən onun haqqında belə eşitmişəm ki, deməli, orduya dincəliş istirahət verilib. Bu əskərlərdən kənar olaraq qalıbdır, geri çəkilib digər əskərlər. O vaxtı ayılıb ki, artıq atəş səsi o silaha sarılaraq gələn faşist diviziyasının, ordusu batalyonunun qarşısına çıxaraq onları geri otuzdurmuş. Və geridən, demək,
nəzarət edən Rus hərbiçiləri və Azərbaycan döyüşçüləri görürlər ki, hücum irəli gəlmir. Hətta faşistlər də belə mat qalıblar ki, bir nəfər bu qədəri geri irəli. Ona görə, bəli, Hümbətovlar bugün bizim, yəni, ikinci Vətən müharibəsində də, birinci Vətən müharibəsində də bizim milli qəhrəmanlarımız da olub, Tənbəq mahalının. Onlardan birincisi bizim sevimli Arçud Orta Məktəbinin məzunu olan Fərhad Hümbətov, onun mirası demək elə bir davamçısı oldu. Avad yolu ilə getdi. Allah hər ikisinə rəhmət etsin. Bu bizim milli qəhrəmanımız Fərhaddır. Hər il biz onun qarşısına əklil qoyuruq. Onun aprel ayının biri anım günüdür. Şəxsən mən məktəb illərində işlədiyim müddətdə həmişə şagirdlərimlə birlikdə onun anım günü keçirmiş, çox böyük mərasim təşkil etmişik həmişə. Əlbəttə, mən çox belə ürəklə deyə bilərəm ki, Azərbaycan SSR-dən 121 nəfər Sovet İttifaqı qəhrəmanı adına layiq görülübdür. Digərləri, bizim elə öz kəndimizdən də çox insanlar var ki, adlarını bir neçəsini sadaladıq. Onların ruhu şad olsun. Biz onların sayəsində demək qalib olmuşuq. Yəni, keçmiş SSR qələbəsidir bu. Bu günləri Azərbaycanın da böyük qələbəsi var. Azərbaycanın nefti qələbəyə çatdırdı SSR-ni. Bayaqları mən Cəbiş müəllimin kinosunu belə demədim ki, əlbəttə, düşmən üzərindəki tarixi qələbədən xalqımızın böyük xidmətləri var. Azərbaycan xalqının xidmətləri demək, misli görünməmiş xidmətlər göstərmişdir. Hər sahədə, istər maddi sahədə, istər mənəvi sahədə analarımız, bacılarımız cəbhə üçün corablar toxudu, göndərdi. Həm maddi cəhətdən dayaq oldular, həm mənəvi cəhətdən. Ona görə də faşizm üzərində qələbənin il dönümünü təbrik edirəm. Dünyasını dəyişmiş o fədakar igid oğullara Allah rəhmət etsin deyirəm. Bizim də Allah dünyamızı düzəlsin, bir daha müharibələr görməyək. Sülh və əmin-amanlıq şəraitində yaşayaq. Çox sağ olun, Siyət müəllim. Sağ olun. Diqqətinizə görə təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bugünkü verilişin də sonuna yaxınlaşdı. Bugün qələbə günüdür. Mən də bizim redaksiya adından, bütün Arçud eli adından hamını təbrik edirəm bu münasibətlə. Faşizm üzərində qələbənin 81 illiyi mübarək olsun. Sağ olun, gəlin görüşürüz.